Bismillahir-Rahmanir-Rahim. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Sizi, sizləri yenidən İslam tarixi verilişində xoş gördük. Bugünkü verilişimizdə biz İslamdan öncə Ərəblərdə olan əxlaqi xüsusiyyətlərə işarə edəcək. Əlbəttə, burada əxlaq deyəndə Ərəblərin müsbət və mənfi xüsusiyyətlərindən söhbət gedir. Düzdür, biz dəfələrlə Ərəbistan yarımadasında, məxsusunda Hicaz bölgəsində Ərəblərin, Ərəblərin ə rusiyətləri haqqında, istər onların dini, inancları haqqında, istər siyasi görüşləri haqqında, istər ictimai rəftərləri haqqında danışmışdıq və əksər ə, mövzularda biz ərəblərdə olan mənfi, daha doğrusu onların mənfi xüsusiyyətlərinə işarə etmişdik. Təbii ki, mənfi xüsusiyyətləri işarə etməkdə məqsəd bunun ibarət idi ki, biz onlarda olan o xüsusiyyətlərə işarə etmişdik. Yəni mənfi xüsusiyyətlər ki, onlarda mövcud idi. Amma bu bugünkü mövzumuz ərəblərin əvvəldən qeyd etdiyimiz kimi ərəblərdə olan əxlaq xüsusiyyətlər. Və əxlaqi xüsusiyyətlər deyəndə söhbət burada ərəblərin ərəblərin müsbət və mənfi xüsusiyyətlərlə söhbət gedir. İlk öncə onu in, e, qeyd etmək istərdim ki, Arabistan yarımadasında, məhsudə Hicaz mənzilində mərkəzi bir dövlətin olmaması, mərkəzi bir cəmiyyətin olmaması və qəbilə sisteminin olması, demək olar ki, Arabistanda olan ə ərəblərin bütün yaşayışının, həyatının bütün sahələrinə öz təsirini qoymuşdu. Əlbəttə bu təsirlərin əksəriyyəti mənfi təsirlərdən ibarət idi. Amma bununla yanaşı ərəblərin mənfi xüsusiyyətlərlə, yəni sadaladığımız mənfi mənfi xüsusiyyətlərlə e, eyni, ən olaraq müsbət xüsusiyyətləri də var idi. Bəli bu əksər demək olar ki Məkkə şəhərində yaşayın ədlan övladlarına şamil olurdu. Bu Adnan övladları dediyimiz ərəblər e, İslamdan öncə hmm. mə, müsbət xüsusiyyətləri özlərində nədir? ehtiva edirdilər. Məsələn, onlardan biz e, qonaq pərvərlik xüsusiyyətini nədir? nəzərə ala bilərik, yəni müzakirə edə bilərik. Yəni ərəblər qonaq pərvərliyə üstünlük verirdilər və çox əhəmiyyət verirdilər. E, əlbəttə bu da təbiqi ki, ə, Məkkə şəhərinin ən çox da Məkkə şəhərinin həcc mərasimində və eyni zamanda həcc mərasimindən qeyri günlərdə Yarmadada yaşayan Ərəblərin muntəzəm olaraq bu şəhərə bu çərə gəlib-getməsi və bu şəhərin cəmatına əlaqə qurması və bu şəhərə olan əlaqələri və eyni zamanda ki bu şəhərdə olan Kəbə evinin olması nədir? <coughs> bu xüsiyyətləri bu Ərəblərdə nədir? o yatmışdı ya deyir ki, deyir ki, ata-babalarından qalan bu xüsusiyyəti yaşatmağa məcbur edilər. Onun əlavə əmanətə xəyanət etməmək ə, ərəblərin müsbət xüsusiyyətlərindən biridir. Tarixdə bunun da əmanətə xəyanət etməmək ə, ə, məsələsinə gəldiksə isə biz tarixdə bunun çox nümunələrini gö görmüşük və görürükdə. Məsələn, elə peyğəmbər sallallahu əleyhi və səlləm özü baxmayaraq ki e, Peyğəmbər sallallahu əleyhi və səlləm özü baxmayaraq ki e, o məntəqədə yaşayən, Məkkədə olan müşüklər, müşüklərin böyükləri, Məkkə cemaatı son zamanlar Peyğəmbərin Peyğəmbərlə ciddi sürətdə problem yaşayırdılar, yəni Peyğəmbərlə düşmənçilik siyasəti yerdidilər, amma buna baxmayaraq nədir? Öz mallarını Peyğəmbərə əmanət etmişdilər. Hətta peyğəmbər hicrat edənə qədər bir çox müşrikin, bir çox ərəbin nədir, əmanət malla, əmanət malları peyğəmbərin yanında idi. Yəni ərəblərin zəhnində və onların düşüncəsində buydu ki, baxmayaraq ki biz peyğəmbərlə düşmənlik amma peyğəmbər heç vaxt bizim əmanətə xəyanət etməsin. Eyni zamanda başqa ərəblər olsun, peyğəmbərin başqa ə, şəxsiyyətlər də olsun ki, hər kəs məsalan birini bir arabın yanında məxsusunda dediyim kimi adının növlətlərinin yanında hansısa da bir əmanəti əmanət bir şeyi, dəyərli şeyi, qiymətli bir şeyi əmanət qoyursa və buna əmin idi ki, o əmanəti sonunda geri ala biləcək və o şəxs ona heç vaxt xəyanət etməz və edə də bilməz. Və bundan əlavə əhd-i peymana ə, sadiq qalmaları. Bəli, əhd-i peymana sadiq qalmaları ərəblərin <coughs> della rasvari idi. Yəni tarixdə yenə də onun nümunələrini görmək deyik ki, əhd-i peyman olar üçün çox mühüm məsələ idi. Məsələn, Hilful Fuzul adında əhd-i peyman, təbii ki, bunu eşitmisiniz, məsələn, mütalliləmisiniz, oxumusunuz. Əh. Hilful Fuzul adında əhd-i peyman hətta İmam Sünayəli salam dövrünə qədər də gəlib çıxmışdı. Bu peymanda, bu peymanda nədir? Bir neçə nəfər belə də cəvan nərd Cömərd təəssürsə Cömərd neçənə cavan ərəbin aralarında bağladığı əhd-i bəyman və zəif bir adamla müdafiə müdafiə etmək, haqqı əzələn bir nəfəri müdafiə etmək üçün yaratdıqları bu ittifaq nədir? E, hətta peyğəmbər özü onu, özü belə o ittifaqa daxil idi. Sonralar peyğəmbər dəfələrlə o helf-i lufuzun adı gələndə e, peyğəmbər deyərdi ki, indi də olsa elə bir ittifaqlar ki, məzlumun haqqını müdafiə edir. Mən nədir, o hilf-i huzla qatılaram o ıı, və məzlumun nədir, hüquqlarını müdafiə etməyə hazıram. Və ondan əlavə əqida uğrunda çox fədakarlıq. Bəli, bu əqida uğrunda mübarizələri də dediyim kimi, nədir, o ərəblər arasında dillər əzbəruub, təbii ki, bunda yenə də tarixdə biz özümüz müşahidə edirik, yəni öz əqidələri uğrunda müsəlmanlarla döyüşməkləri, bu yolda canlarını xətərə atmaqlarını və ölməklərini, hətta məsələn, asır düşməklərini biz dəfələrlə tarixdə görmüşük. <coughs> ləhcələri olduqca fəsat idi. Bunu da ki, əvvəllər biz qeyd etmişdik ki, Ərəblərin ləhcələri, yəni Məkkə şəhərində olan ərəblərin başqa ərəblərə nisbətən nədə əmləhçələrin daha da fəsahətli, daha da qarışıqsız olması bular tarixdə göstərilir. Bunu da ki, nədin baxmayaraq ki, buna da qeyd etdim ki, baxmayaraq ki, Məkkə şəhəri Ərəbistan yarımadasının çox gəl-getli, yəni çox cəmaətin gəlib getdiyi yer olmasına baxmayaraq amma bunun müqabilində nədir? Ərəblər həmişə çalışıldıla Məkkə şəhərində yaşayanda çalışıldıq öz fəsaahat və məlaqətli öz ləhcələrini, öz fəsaahatli ləhcələrini qoruyub saxlasınlar. Əvvəlcədən də qeyd etmişdik ki, çalışdıqları qədər uşaq uşaqları dünyaya gəldikdə uşaqlarının Məkkəş bir hərnin mühitindən kənarda böyütməsini təmin edirdilər. Bununla da uşaqlar böyüdükcə, böyüdükdə nədir? Onların danışanda qusursuz və ləhcəsiz ərəb dili formalaşırdı. Və digər onların şeir və xutbə deməkləri və eyni zamanda şeiri, xutbəni əzbərləmələri və onların iti zəkayə malik olmaları da tarixdə öz əksini tapmışdı. Şuc cəhətl şuc cəhətləri, şuc cəhətləri dilləri əzbər olmuşdu. Çünki biz ə, ə, onların lədəkdə cəhiliyyət dövrünən qalan bəzi yazılı mənbəylərdə onu əyyâmul ərab adlanır, yəni ərəblərin günləri deyək. Əslında ərəb cəhili cəhiliyyət dövründə olan ərəblərin tarixi bir növ tarixçəsi hesab olunur, tarixi hesab olunur. Orda əsasən onların göstərdiyi qəhrəmanlıqlardan söhbət gedir. Onlara baxdıqda bəli görürük ki, doğrunda Ərəblər bu sahədə, şu cəhət sahəsində öz qəhrəmanlıq qastanı yazan şəxslərdən olmuşlar. Və eyni zamanda onların heç vaxt düşmənə arxa çevinməməkləri nədir? Ərəblərin tarixdə müsbət xüsusiyyətlərindən sayılır. Bunun da ki biz İslam dünyası İslam zuhuru edəndən sonra və ərəblərin müsəlman oluq öz dilini qarşısında mübarizə ə qalıxdıqdı da öz dininin müdafiə elədikdə bu tarix boyu bunun nə deyim numuralarını görməkdik. Amma bununla yanaşı bu müsbət xüsusiyyətlərlə yanaşı Arabistan yarımadasında yaşayan hərəkərlər arasında, məxsusunda Hicaz müntəqəsində müsbət xüsusiyyətlərin kənarında mənfi xüsusiyyətlər də bu cəmiyyətdə formalaşmışdı. Təbii ki, dediyimiz kimi bu mənfi xüsusiyyətlərin də səbəbi cəmiyyətdə cəmiyyətdə olan əqida pozğunluğu cəmiyyətdə olan ə, mövcud olmayan ə, sabit bir ə, vəziyyət ya cəmiyyətdə olmayan mərkəzi bir dövlət və qəbilə sistemi an-hamsın nəticəsi nəticəsi mənfi xüsusiyyətlərin formalaşmasında öz təsirini qoymuşdur. Bəli. Ə, ərəblər arasında dediyimiz kimi mənfi xüsusiyyətlər də mövcud idi biz bu mənfi xüsusiyyətlərin təsirini ərəblərin öz və ərəblərin həyat tərzində görməkdik. 100 illik müharibələr, 50 illik müharibələr bunun nədir e, təzahürü idi. Yəni sadə bir şeyin üstündə ərəblər hazır idilər. illərlə, aylarla belə də illərlə və hətta 100 illərlə bir-birlərinə mübarizə aparsınlar və bu sadə bir şeyin üzərində nədir qarşı tərəfin dan qarşı tərəfdən insanların qətillənmək, bu müqabilində də nədir, Öl ölməyə və öldürməyə hazır idilər. Öz başnalıq bu ərəblərin təbii ki, mənfuxiyyətlərindən biri idi. Bunun da dediyimiz kimi cəmiyyətdən aslı idi, orada ki, mövcud olan cəmiyyətdən aslı idi və eyni zamanda hərjmərcilik başa alıb getmişdi. Yəni hər kəsin gücü çatırdı, hər kəsin belədəyik müdafiə sistemi, yəni hər kəsin e, döyüş qabiliyyəti var. Hər kəsin döyüşçünün döyüşcü sayı artıq idisə də istədiyi məntəqəyə hücum edib, istədiyi məntəqəyə buqun qarşı qəbilənin əlindən alıb onu əzməyə nədir? hazır idi. Bu cür Əlbəttə bunu da yenə də buna da işarə eləmək istərdim ki, bu da hardan qaynaqlanırdı, bu da ona qaynaqlanırdı ki, Ərəbistan coğrafiyasında olan əlverişsiz şərait bunu dəfələrlə də qeyd etmişik. O şəraitdən aslı idi ki, Ərəblərin cəmiyyəti nədir? Belə də idi. Bu şəkildə formalaşmışdı. Və eyni zamanda Ərəblər arasında baxmayaraq ki, məsələn, qohumluq əlaqələri çox ə qohum ərəblər qohumluq əlaqələrinə çox əhəmiyyət verirdilər. Amma eee biz soradan baxırıq ki, İslam zuhredən zaman ya İslamdan qabaq hansısa da bir problemin qarşısında nədir? Bu ərəblər ə, ə, asanlıqla o qohumluq əlaqələrini kəsə bilər və bunun müqabilində həmin kəs, həmin şəxs öz qəbiləsindən nədir? təcdid ola bilərdi. Ərəblərin o dövrdə olan nın mənfi xüsiyyətlərinə ibarət idi və eyni zamanda ərəblər məhz sonda məmul fil hadisəsindən sonra e, ciddi sürətdə belə dəyiş, köhnəsi, əvvəlki əqidələrində dəyişiklik etməyə başladılar. Bu əqidələrdə bu tarixdə öz əksini tapmışdı. Bunun da sonradan həm İslamu Zuhredən e, İslamu Zuhre edəcək dövrə ay dördə həmdə ondan qabaq ciddi sürətlə Ərəflərin əqidəsində dəyişikliyə səbəb olmuşdu. Onlar artıq özlərini Allahın seçilmiş qovumu, Allahın seçilmiş insanları, Allahın seçilmiş bəndələri hesab edirdilər. Və onun müqabilində artıq bəzi cinayətlər var idi, bəzi çirkin əməllər var ki, açıq-açına yəninə yetirdilər. Əvvəllər əgər Kəb evi Kəbəyə evinə çox ehtiram edirdilərsə də artıq yox Kəb evi Kənarında hər iki məclisləri qurar və gecə-gündüz şarab içərdilər. Və eyni zamanda bu hadisədən sonra yavaş-yavaş İbrahim peyğəmbərin zamanından qalmış bəzi həcc mərasimlərini ixtisara salmağa başlamışdılar. Uzaq məntəqələrdən həcc ziyarətinə gələn insanların müxtəlif təbəqələrə bölərdilər orta təbəqələrə əsasən də öz yanlarından, öz tərəflərindən təzə icad etdikləri dini ritualları, dini qaydaları onlara nə deyə zorla qəbul elətdirdilər. Və hətta məsələn, bəzi məsələlərdə ki, bu həcc mərasiminin belə də açıq, aydın rituallarından idi. Məsələn, səfa mərbə arasında ə səy göstərmək, yəni gedib gəlmək, ya qaçmaq və eyni zamanda muzdələfədə qalmaq və və başqa əməllər. Ə, bunu nədir, artıq həcm arasından götürmüşdür. Və həccə gələn insanlar ki, bu əməlləri yerinə yetirmək istəyirdilər, onların qarşısını alırdılar və onları hətta bu məsələnin qarşısında nədir, cəzalandırırdılarlar. Və ondan əlavə bəzi qanları da öz öz tərəflərindən qoymuşdular ki, məsələn, Həccə gələn insanlar gərək həcc zamanı geyinəcək paltarları, geyinəcək e, ehramları Məkkə şəhərindən bu şəxslərdən, yəni Məkkə şəhərində olan e, Qureyş paşçılarından təmin eləsin. Əgər kimsə də bunu təmin edə bilmirsə də məcbur edənlər ki, bu şəxs Kəbə evini nədir, ürğan şəkildə ziyarət etsin buna hətta məsələn bura baxmırdılar. Bu qarşı tərəf qadındır ya kişi xəlağıdır, ya qadın xəlağıdır, ya kişi xəlağıdır. Bunları məcbur etdirdilər. Və eyni zamanda həcc mərasimindəki bəzi qanunlar var idi. Məsələn, qırnağı tutmaqdır, saçı qısaltmaqdır və və bəzi şeyləri. Bunları əslən yerinə yetirmirdilər. Yəni bu ə, artıq ərəblərin, yəni daha doğrusu Mədinə cəmaətinin Məkkə cəmiatının, daha doğrusu Qureyşin, daha doğrusu o kəslər ki, Məkkə şəhərində bütün orada mövcud olan sistemi, belə də hər bütün orada olan olan mövcud olan sistemi, həm siyasi sistemi, həm iqtisadi sistemi, həm din məsələləri öz əlinə almışdı. Özü idarə, özləri idarə edirdi və hər Dəfər çalışırdılar ki, istədikləri qanunları qoysunlar və istədikləri qanunları nədir, götürsünlər. Təbii ki, bu da bu da bu cür rəftar Qurayshin bu cür rəftarı. rəftarı. Ya Ərəb Arabistan yarımadasında Məkkə şəhərində olan əsas qüdrət sahiblərinin bu cür rəftarları nədir, öz mənfi təsirini qoymaq deyildi. Hətta məsələn biz rast gəlirik ki, Əbrəhənin hücumundan əvvəl başqa dinlərin davamçıları istər xristiyan olsun, istər yahudi din davamçıları olsun, ə, azad şəkildə Məkkə şəhərinə gələrdi və Allahın evi unvanında ehtiram üçün nədir Kəbə evini ə, ziyarət edərdi. Hətta biz tarixdə görürük ki, Kəbə evində Hz. Məryəm ə, xanımın şəklini belə nədir çəkmişlər ya mələklərin belə şəklini çəkmişdilər. Amma bu hadisədən sonra artıq ə, hər bir inin davamısı istər xristiyan olsun, istər yahudi olsun, məkkə şəhərinə girilməsinə qadağan qoyuldu və hətta məsalan o zimməmkəni e, Kəbə şəhər Kəbə evini ziyarət də edə bilməzdi. Bəli, bəzi istisna hallar var ki, biz tarixdə onlarla rastlaşıq ki, sənə hallarda e, bir nəfər əgər xristiyansadırsa da, bir nəfər əgər yahudidisə də Məkkə şəhərinə girib çıxa bilirsə də, deməli bu şəxsin Məkkə şəhərində hansısa da bağ-qohumu var, bağlantısı var ya hansısa da müttəfiqi var və hansısa da bir dənə Qurayshim başçısının vasitəsilə Kəbə Məkkə şəhərinə girib çıxır və Kəbəni ziyarət edə bilər. Ərəblər arasında mövcud olan hər iki mənfi, müsbət və mənfi xat. Ərəblər arasında hər iki xüsusiyyət istər müsbət olsun, istər mənfi xüsusiyyət bu ərəblərin həyatını formalaşdırmış bir qanunlar idi. Yəni hərəblər özlərinin həyatını bu qanunlarla tənzimləydilər və təbii ki, İslam zohr eləndən sonra yavaş-yavaş peyğəmbərin vasitəsiylə yavaş-yavaş bu xüsusiyyətlər aradan getdi. Artıq ərəblər nədir bu xüsusiyyətlər ki, bu mənfi və müsbət xüsusiyyətlər ki, onlarda formalaşmışdı. Müsbət xüsusiyyətləri İslamın xidmətində qədi İslamə xidmətdə davam etdirdilər, mənfi rusiyyətləri isə peyğəmbərin zəhmətləri nəticəsində kənarlara qolub yerini İslamın gözəl əxlaqınla doldurmağa, gözəl əxlaqına, yer İslamın gözəl əxlaqına yer verməyə başladılar. Əziz tamaşaçılar, burada verilişimiz sona çatır. Sağ olun, Allah mənda. Gələn görüşlərə də